Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Muğam ifaçısı Kamilə Nəbiyeva prodüser Pərvin Fətəliyevlə ailə qurur. Globalnet xəbər verir ki, cütlük 2 gün toy edəcək. Belə ki, onların birinci toyu oktyabrın 1-də İsmayıllıda olacaq. Cütlük növbəti toyu isə Bakıda edəcək. Oktyabrın 7-də olacaq məclisə ifaçı və prodüser sənət dostlarını dəvət edib.